Mən onu tanıyanda 40 yaş hələ tamam olmamışdı. Üzünə baxanda bir qədər sərt, kobud görünən bu adamın içi lirik hisləri ünvan, ürəyi sevgiyə məkan imiş sən demə. Bu sözlər Nasir dramaturq, şair Əyyub Qiyasın canını dişinə tutub yaşayan şair yazısındandır. Bu yazıda söhbət Sumqayıtda yaşayıb yaradan, dünyasını dəyişmiş şairlərimizdən biri Gülbala Mehdidən gedir. Ötən əsrin 80-ci illərin sonunda Sumqayıtdakı Pöhrə Ədəbi Birliyi öz ab-havası ilə paytaxt yazarlarının da diqqətini çəkirdi. Bu birliyin üzvlərinin çoxu Ustad Məmməd İsmailın rəhbərlik etdiyi ədəbi birlikdə söz demək, tərif eşitmək, həsəd predmeti olmaq şərəfi qazanmışdı. Gülbala Mehdi də belə şairlərdən biri idi. Nə sevib bir kimsə məni, nə duyub, nə başa düşüb. Mən bir sevgi məktubuyam. Xummur, göz yaşı düşüb. Məndə hərflər bozulub, itib söz, qarışıb yazı. Səni sevən Tanrı, məni sənə göz yaşı ilə yazıb. Gülbala Mehdi ədəbi mühitdə sözünü yazan, amma onu üzə çıxarmağa tənbəllik edən istedadlı şairlərdən biri idi. Müşfiqi Cəfəri dünyaya gətirən gözəl Xızıda dünyaya göz açmışdı. Sonra da ömrünü mühəndis metallurq kimi Sumqayıtdakı kompressorlar zavoduna bağladı. Onun şiirlərində dərin lirika və ictimai-siyasi mövqeyi daha qabarıqdır. Gülbala Mehdi içində yaşadığı hadisələrə biganə qala bilməyən, ötən əsrin sonlarında Azərbaycanda baş qaldıran müstəqillik uğrunda mübarizəyə haylı, küylü, patetik misralarla deyil, ağıllı və ağrılı ifadələrlə münasibət bildirdi. O, haqq yolunda ayaq yalın yürüyən və bu yolda ağrını bütün əzaları ilə hiss edən bir adam idi. Ay arxamca baxan adam, mən haqqın yolunu gedirəm. Sən ayağını geyin gəl. Mən ayaq yalın gedirəm, deyərək öz mövqeyini bildirdi. Gülbala Mehdi dostlarını da vətən kimi, torpaq kimi, ailə kimi çox sevirdi. O, ədəbi mühitdə dostçanlığı, sevgisi, mərdliyi, bir də 3-4 kitabın yaddaşına yazılan gözəl şeirləri ilə qaldı. Onu bizdən ayıran zaman faktı indi şeir dilində danışır. Bəlkə də bir şair üçün bundan gözəl danışıq dili, ifadə anlayışı ola bilməz. Mən yer üzündən uzaqdım, ulu Tanrıya yaxındım. Mən yer üzünə gəlməzdim, mən yer üzünə yıxıldım. Bir mələyin dizi üstdən yıxıldım ota, yarpağa. Düşüb ürəyimin üstə qalmışam özü torpağa. Göz yaşıma baxan yoxdur, axır gül üzümdən mənim. Tut qolumdan qaldır, Allah, götür yer üzündən məni.